Salam, hər vaxtınız xeyir olsun. Bugün mən sizinlə növbəti mühazirəmizə başlayıram. Mühazirəmiz bölmə riyazi statistika bölməsidir. Deməli, riyazi statistika bölməsinə başlayırıq. Birinci bölməmiz ehtimal nəzəriyyəsi hissəsi idi. İkinci bölməmiz isə olacaq deməli, riyazi statistik. Riyazi statistik. Bu bölmədə mövzumuz baş və seçmə yığımlar, empirik paralelma funksiyası xassələri, poligon histoqram və seçmənin ədədi xarakteristikalarıdır. Deməli, baş və seçmə yığımlar, baş yığım nədir, seçmə yığım nədir? Bütün fərz edək ki, hər hansı bir müəssisənin məmulatları yoxlanmalıdır. Yoxlama üçün bütün məmulatların yoxlanması təbii ki, mümkün deyil. Ona görə bunların içərisində müəyyən hissə seçilir və seçmə nə dərəcədə yararlı olub-olmaması yoxlanmalıdır. Seçim üçün qəbul olunan çoxluğa baş çoxluq deyilir. Ondan təsadüfi seçilən çoxluğa isə seçmə çoxluq deyilir. Deməli, iki anlayış var. Bir, baş çoxluq anlayışı. Baş çoxluq. Bir də seçmə çoxluq. Deməli, baş çoxluq seçim üçün qəbul olunan çoxluğa deyirlər. Ondan təsadüfi seçilən çoxluğa isə seçmə çoxluq deyilir. Bu çoxluğun demək ki, keyfiyyət və ya kəmiyyət əlamətləri yoxlanmalıdır. Onların yararlı olması, nə dərəcədə kəmiyyətin əlamətləri, ölçüləri və s. yoxlanmalıdır. Deməli, müşahidə üçün qəbul olunan çoxluğa deyilir baş çoxluq, ondan təsadüf seçilən çoxluğa isə seçmə çoxluq deyilir və ya seçmə yığım adlanır. Məsələn, 1000 cüt hər hansı bir fabrikin 1000 cüt ayaqqabısı yoxlanmalıdır. Onun 1000 cütünü təbii yoxlamaq mümkün deyil. Ondan təsadüf olaraq 100 cütü seçilir və bu 100 cüt haqqında müşahidələr aparılır. 100 cütün içərisindən neçə dənəsi keyfiyyətli və ya keyfiyyətsizdirsə, ona uyğun olaraq 1000 cüt haqqında da həmin qərar qəbul olunur. Təbii ki, bu ehtimallı məsələdir. Biraz xəta təbii mövcud olmalıdır, olacaq da. Ona görə buna biraz ehtimallı yanaşırlar. Riyazi statistikanın əsas məsələsi baş yığımdan təsadüf ayrıların x1, x2, x-in seçmə yığımının xassələrinə əsasən baş yığımın xassələri haqqında düzgün nəticələr almaqdır. Seçmə çoxluğu təşkil edən x1, x2, x-inlərə variantlar deyilir. Artma istiqamətində düzülmüş variantlara isə variasiya sırası deyilir. Əgər bu variantlar x1, x2, xk qəbul olunubsa, onda x1 variantı, deyək ki, xi variantı eyni tezlik qəbul olunur. x1 variantı n bir dəfə təkrar olunur, x2 variantı n 2 dəfə və s. xk variantı isə nk dəfə təkrar olunur. Burada n bərabərdir. N1 plus N2 plus bütün bu tezliklərin cəminə seçmənin həcmi deyilir. Həcmi, seçmənin həcmi adlanır bunlar. Seçmənin tezliyinin, hər hansı bir tezliyinin seçmənin həcmini olan nisbətinə seçmə tezlik deyilir. WI kimi qəbul olunur. Məsələ, seçmə tezliyin paylanması verilib, x-i variantlardır, bu variantlardır, bu isə tezliklərdir, tezliklərdir. Bu, nk deyək bunu. Demək, iki variantı bir dəfə təkrar olunub, 5 variantı 3 dəfə təkrar olunub, 7 isə 6 dəfə təkrar olunub. Nisbi tezliyin paylanmasını yazın deyirlər. Deməli, W1 bərabərdir, N1 bölək N-ə. N1 nə idi? 1 idi. 1 bölək N də seçmənin həcmi 10-dur. Çünki N bərabər 1 plus 3 plus 6-ya, o da 10 edir. Sonra birisi olacaq 3 bölünsün 10, o birisi olacaq 6 bölək 10. Bu da olur
seçmənin tezlik, nisbi tezliklerinin paylanması. Nisbi tezliklerinin cəmi 0.1, 0.3 ve 0.6 bu cəm hökmən 1 verməlidir. Və bu da göstərilir ki, burada birə bərabərdir. Əgər baş yığımdan ayrılmış seçmə yığım müşahidədən sonra baş yığıma qaytarılarsa, ona təkrarlanan seçmə deyilir. Qaytarılmırsa, ona təkrarlanmayan seçmə deyilir. Ən çox praktikada təkrarlanmayan seçmədən istifadə edilir. Əgər seçilən çoxluq haqqında nəticələr baş yığımı düzgün ifadə edirsə, belə xarakteristikaya nümunəvi seçmə deyilir. İkinci mövzumuz empirik paylanma funksiyası və onun xassələridir. Empirik paylanma funksiyası, biz paylanma funksiyasının böyük f(x)-nə işarə eləmişik. Empirik paylanma funksiyasına isə f ulduz x kimi işarə edək. Deməli, seçməli variantları x1, x2, xn-lər verilib. X'dən kiçik olan variantların sayını nx ile işarə edeceğim. Nx ile işarə edecek. Nx bölü n'e seçmenin paylanma funksiyası deyilir. Empirik paylanma funksiyası da adlanırlar. F ulduz x ile işarə olunur. Deməli, nədir? X'dən kiçik olan variantların sayını seçmenin həcmin olan nisbətinə deyirlər. Empirik paylanma funksiyası ile belə işarə edilir. Qeyd edə bilərəm ki, paylanma funksiyası empirik paylanma funksiyasına ehtimala görə yığılır və belə işarə olunur və bu. Yəni bunun bundan fərqinin epsilondan kiçik olma hadisəsinin ehtimalı vahidi bilmir. Yəqin hadisədir yəni. Ehtimala görə yığılma var. Bu funksiyanın aşağıda iş xassələri var. Birinci, bu funksiya 0-1 parçasında gəzir. 0-1 parçasına aiddir. Azalmayan funksiyadır. X1 ən kiçik variant, xk isə ən böyük variantdırsa, onda x2 bərabər x1 olanda funksiya 0-a bərabərdir. xk ən böyük variantdırsa, yəni xk böyük bərabərdir, x olanda isə seçimli funksiya 1-ə bərabərdir. Belə bir paylanma verilib, x, i, n, i seçmənin variantlarıdır. Bu isə seçmənin tezliyidir. 1 variantı 10 dəfə təkrar olunub, 4 variantı 15 dəfə, 6 variantı 25 dəfə təkrar olunub. Seçmənin həcmi 10 plus 15 plus 25 bərabər edir 50. Seçmənin həcmi, deməli funksiyanı qurmağa çalışaq. Ən kiçik variant deməli 1-dir. X kiçikdir bərabər 1 olanda, deməli funksiya 0-a bərabərdir. Dedik ki, ən kiçik variantda funksiya 0-dır. 1 və 4 aralığında, 1 kiçikdir, kiçik bərabər 4 olanda 10 bölü, 4-dən kiçik olan, bax, əlimizi bura qoyuruq, burada 4-dən kiçik olan variant 10-dur. 10 bölünsün, olacaq 10 bölü seçmənin həcmi 50-yə. Bu deyir 0.2. 4 kiçikdir, kiçik bərabər 6 olduqda isə, burada 2 var, 4-dən kiçik olan variantların sayı 10 plus 15-dir. 10 plus 15 bölü 50. Bu deyilir 0.5. Bir de x büyük 6 olanda bütün hamısı kalır. 50 bölü 50 o da eləyir 1. Demek ki, böyle bir funksiya almış oluruz. Gəlin bu funksiyanın grafikini quraq ve size mən bunun ne demek olduğunu aydınlaşdırım. Bu empirik paylanma funksiyası f olduğunuz x, bu da x'dir. Qiymət alıb 1, 4 və 6. 1-ə qədər funksiya 0-dır. 1 ilə 4 aralığında funksiya bu qiymət alıb 0 tam onda 2-dir. 4-6 aralığında funksiya 0 onda 5 alıb. 6-dan böyük olanda da funksiya 1 alıb. Bax burada deyək ki 1-dir. Bax bu funksiyanın qrafiki bu şəkildə olacaq. Pillavari funksiyadır, azalmayan funksiyadır. 0-1 parçasında qiymət alır. Ən kiçik qiyməti 0-dır, ən böyük qiyməti isə 1-ə bərabərdir. Üçüncü mövzumuz keçək poligon və histogram. Görək bunlar nədir? Seçmənin deməli paylanması verilibsə əgər, seçmə paylanmada
X ox üzərində, demək belə idi də, M1 nöqtəsi, deyək, X1, N1. Yəni, bu olacaq X ilər, bu X olacaq N ilər. Bu oldu M1 nöqtəsi, bura. M2 nöqtəsi olsun, X2, N2. Deyək, bu nöqtə də burada olur. Bu M1-dir, bu da M2-dir. M3 nöqtəsi deyək, buradadır. M4 nöqtəsi deyək ki, buradadır. M5 deyək, biraz yuxarıda. Və belə bunları ardıcıl xəttlərlə birləşdirsən, bu şəkildə. Alınan bu sınıq xətlərdən ibarət olan belə bir qrafika seçmənin tezliklər poligonu deyilir. Deməli, qrafik, göstərilən qrafik seçmənin tezliklər poligonunu göstərmiş olur. Qrafik bu M6 burada olsa, bu da belə davam edərdi. Sonra, əgər absis oxu üzərində seçmənin tezliyini, nisbi tezliyini Y oxu üzərində tezliyi qəbul etsək, alınan nöqtələrə, yəni X1, W1, bura X1, deyək ki, bura W1-dir, bu nöqtə. Digər nöqtə deyək ki, bu birisidir, digər nöqtə bu birisidir və s. Bu cür qrafikada birləşdirsəm, alınan qrafikada sınıq xətlərdən düzəldilən belə bir qrafikada seçmənin nisbi tezliklər poligonu deyiləcək. Bəs histoqram nədir? Ola bilsin ki, bu qiymətlər müəyyən bir H intervalında paylanıb. H nədir? XI çıxar, XI minus 1. Yəni, bunlar müəyyən bir addımlarla paylanır. Demək, burada X iləri qeyd edirəm, burada isə NI bölək H-ı qeyd edəcəm. Müəyyən deyək ki, bura X1, X2 aralığında bu kəmiyyət belə bir qiymət alıb. X2, X3 aralığında bu kəmiyyət bir az da daha böyük belə bir qiymət alıb. Deyək ki, X3, X4 aralığında nisbətən az qiymət alıb. Və bu cür düzəldilən belə bir kubiklərdən düzəldilən belə bir qrafika seçmənin tezliklər tezliyinin histoqramı adlanacaq. Bunlar düzbucaqlılardır. Bu düzbucaqlılardan deməli düzəldilən belə bir qrafik alırıq. Əgər burada nisbi tezliklərin həmin haşa nisbətini qeyd eləsəm, burada yuxarıda WI bölək N haş qəbul eləsəm, onda buna deyəcəm, nisbi tezliyin histoqramı adlanacaqdır. Bu mövzumuz da belə. Bunlara ait hər birinə ait misallar quracam, göstərəcəm sizə. Polinom parametrlərin qiymətləndirilməsi, bunları qaydacağım mən növbəti mövzularda. Sizə indi keçirəm mən seçmənin, deməli, ədədi xarakteristikasını. Nədir seçmənin ədədi xarakteristikası? Fərz edirəm ki, seçmənin paylanması verilib. Yenə X-i, N-i, X1 variantı N1 dəfə təkrar olunub, X2 variantı N2 dəfə təkrar olunub. Və s. X, K variantı, N, K dəfə təkrar olunur. Biz riyazi gözləməni tapanda, deməli, təsadüf kəmiyyətin qiymətlərinin ehtimalları hasilərinin cəmi X1, P1, plus X2, P2, plus və s. X, K, P, K belə yazırdım və bölmürdüm heç nəyə. Buna MX demişdim. İndi isə seçmənin xarakteristikalar içərisində birinci xarakteristikanı qəbul edirəm. Deməli, mod anlayışı, məsələn, moda. Ən çox təkrarlanan ədədə deyirlər. İkinci, median anlayış. Artma sırası ilə yazırıq. Ortada qalan kəmiyyət nədirsə, tək saydadırsa, həmin kəmiyyət onu median adlanır. Cüt saydadırsa, qonşu olan, ortada deyənin qonşu olanın cəminin yarısını qəbul edirəm. Üçüncü, ən böyük fərq, bu ən böyük qiymətlə ən kiçik qiymətin fərqini qəbul edirəm. Buna ən böyük fərq deyirlər. Dördüncü, seçmənin meyli anlayışı var. Seçmənin variantının seçmə ortadan fərqinə seçmə meyli deyirlər. Ona gələcəyik biz. Əvvəlcə seçmə orta nədir, onu aydınlaşdırım. X seçmə, deməli burada mən dördüncü
Yaxşı olar ki, qeyd edeyim, seçmə orta, ilk sesi. İlk ses nədir? Variantların uyğun tezliklərə hasillərinin cəmi, x2, n2, plus vs. xk, nk'ını bölürüm seçmənin həcminə olan nisbətini. Yəni bu nisbətə, qısaca olaraq bunu belə yazırlar, cəm ni, xi bölək n. Buna seçmə orta deyilir və xs üstündə xətt kimi işarə olmur. 5-ci seçmənin meyli adlanır. 5. XI variantı çıxa XS seçmənin meyli deyirlər. 6-cı seçmə dispersiyadır. Seçmənin dispersiyası DS işarə olunur. DS bərabərdir. Belə bir düsturla yazılır. Seçmə meylinin kvadratının ortasına deyirlər. Bunu qısaca olaraq bu düsturu açacağıq biz. Ondan əvvəl gərək bir terimi qeyd edeyim. Seçmə deməli meylin nisbi tezlikləri hasillərinin cəmi sıfıra bərabərdir. Və bunu isbat olunur, göstərilir ki, həqiqətən bu doğrudur. Sonra seçmənin dispersiyası həqiqətən buna bərabərdir. Nədir bu? X kvadratın ortası çıxar X seçmə ortanın kvadratını verir. Buna seçmə dispersiyası deyirlər. Və belə də işarə olunur. Deməli, seçmə dispersiyasını tapmaq üçün kvadratın ortası tapılır və çıxılır bu. Kvadratın ortasının üstünü də yazırım. Nə deməkdir? X1-in kvadratı vuraq N1 plus X2-nin kvadratı vuraq N2 plus və s. XK-nin kvadratı vuraq NK bölək N seçmənin kvadratının ortası deyilir. Və bu düsturu bu kvadrat düsturundan açılıb və belə bir hesablama yazılıb. Gələk seçmənin empirik momentləri. Deməli, empirik momentlər. Nədir? Biz moment anlayışı keçmişik bu təsadüf kəmətlərdə. İndi isə seçmənin momentlərini aydınlaşdırırım. Empirik momentlər görək nədir? MK işarə edirəm belə. Deməli, cəm NI vuraq XI minus C üstü K bölək N, K tərtibli adı empirik moment deyirlər. Burada iki hal var. Birinci halda C sıfır ola bilər və ya ikinci halda isə C-yə XS deyirəm, yəni seçmə orta deyirəm. Əgər birinci haldadırsa, C sıfırdırsa, onu işarə edəcəm MK işlətdiklə, cəm alacağım NI, XI üstü K bölək N. K tərtibli adi empirik moment deyirlər. Adi empirik moment. Burada hallar var. Deməli, M1 olsaydı, M1 işlilik olacaqdı. Cəm N1, NI, X-i böləyin. Buna elə seçmə ortanı verir mənə. M2 olsaydı, cəm NI, X-i'nin kvadratı böləyindir. Bu da kvadratın ortası deməkdir. M3-də də kubun ortası və s. işarə olunur. Demək, ikinci hala baxaq. C bərabərdə əgər seçmə ortadırsa, onda alınan bu düstura, yəni cəm NI vuraq XI minus X seçmə orta üstü K bölək N-ə, K tərtibli mərkəzi empirik moment deyilir. Bu, burada qeyd olunur. Hallar var burada da. Deməli, K1 olsa burada, M1. Yuxarıda yerinə yazsam, 0 alıram. M2-ni yazsam. Demək, M2 yazsam, K-nın yerinə 2 yazanda cəm. N-i vuraq, X-i minus X seçmə ortağının kvadratı bölə yenidir. Bu mənə seçmənin dispersiyasını verir. Seçmə dispersiyamını açsaydım mən, gəlib belə bir düsturu almış olardım. Və K-nın yerinə 3 yazanda belə bir düstur alıram. Sadələşmədən sonra 4 yazanda belə bir düstur almış oluram. Gəlin bir neçə misala baxaq. Məsələn, 100 dəfə ölçülmüş bir nəticə var. Müxtəlif deyircəklər var. Bu deyircəklərin diametrləri ölçülüb. Hər dəfə də fərqli-fərqli qiymətlər alınıb. Deyir ki, tezliklərin və nisbi tezliklə quramını qurmaq lazımdır. Cədvəldən görünür ki, deyəm, ən kiçik qiymət 15,2-dir, ən böyük qiymət 15,6-dır. Yəni, burada
qiymətlər içərisində baxsam, bu ən böyük və ən kiçik qiymətdir. Onlar arasında deməli interval uzunluğu budur. Ən böyük fərqi tapmış oldum. Intervalların sayını qeyd eləmək olar. Deməli deltanı qeyd edib 0,5 almışıq. Intervala düşən sayı istəqramı aşağıdakı cədvəli tərtib edirəm. Nə var burada? Deməli delta 0,5 intervalla dəyişir. Bu aralıqda deməli nə var? Tezliklərin sayı 6 dənə belə bir tezlik təkrar olunur. Bu tezliyin sıxlığı eni bölək enə, yəni neyləmişəm mən? 120 necə ala bilərəm mən buradan? Deməli bunu necə almışam? 6 bölək 0,5. Bu hesablarında gəlib çıxır buna. Sonra 200-ü necə almışam? 10 bölək 0,5. Belə. Bu qaybı tezliyin sıxlığıdır. Nisbi tezliyin sıxlığı W nə deməkdir? Bunu altını deməli nə eləmişəm mən? Tezliyin deməli 100 dənə sınaq var idi. Demək 6 bölək 100. Burada olacaq 10 bölək 100. Çünki WI bərabərdir. NI bölək N-dir də tutduğumuz. O qaydını tapıram bunu nisbi tezliyi. Nisbi tezliyin sıxlığını isə bağlıram bu qaydıyla. 100 dənə deməli nəyim var mənim? Sınağım var. Belə, sonra neyi müəyyən etmiş olarım? Deməli, nə var burada? Nisbi tezliyin görə istəqramı nədir? Bu intervalda 15,2-nin 15,3 intervalında deməli 0 neçə düşürdü? Burada qiymətini yazmışdıq. Belə bir alıram. Deməli, burada nə vardı? 120 qeyd eləmişdim. 100, deyək ki, 120 bura düşür. O birisində 200 idi, demək 200-dün qiyməti gəldi, çıxdı bura. O birisi aralıqda deyib belə idi, belə. Və bununla da mən histoqramı qurmuş olaram. Bu histoqramdır, özü də nisbi tezliyin histoqramıdır. Nisbi tezliyin histoqramıdır. Gələk buna seçməni deməli paylanması verilib. Empirik paylanma funksiyasını qur deyir. Mən qısaca yazacağım bunu. Bərabər. X kiçik bərabər 2. Deməli, ən kiçik qiymətdə dediyiniz funksiya 0-dır. 2 kiçikdir, x kiçik bərabər 6 olanda 12 bölək seçmə ümumi həcmi. 30 burada, deməli 30 burada, 30 burada 60. 12 bölək 60. Aldım belə. Sonra 6 kiçikdir, x kiçik bərabər 10 olanda 12 və 18 cəmi 30 bölək 60. Bir də x böyükdür 10 olanda 60 bölək 60. Çünki hamısı qəbul olunur. Artıq bu da bura qoşulur və belə bir empirik paylanma funksiyasını alaram. Bu da qısaca belə yazılıb. Deməli burada nə var idi? 2 var, burada 6 var, burada da 10 var. 0-2 aralığında funksiya 0-dır. 2-dən 6-ya qədər funksiya belə bir qiymət alıb. 6-nin 10 aralığında funksiya 2-də 1-dir. Ondan da böyük olanda funksiya 1-ə bərabərdir. Bu da həmin empirik paylanma funksiyasının göstəricisidir. Yenə empirik paylanma funksiyasını qurmaq lazımdır. Bunu özünüz də qura bilərsiniz. Mən məsləhət görürəm, özünüz qurasınız. Sonra və funksiyanı bu şəkildə alalım. Qrafikində qura bilərik. Məsələn, belə qrafik qura bilərəm. Harada dəyişib qrafik? Deməli 2-yə, 4-ə, 5-ə, bir də 7-yə. 2-yə qədər 0-dır. 2 ilə 4 aralığında 0,133-dür. 4-5 aralığında 0,164-dür. 5-6-7 aralığında 0,72-dir. 7-dən də böyük olanda funksiya 1-ə bərabərdir. Deməli bu da funksiyanın qrafikidir. İndi gəlin seçmə ortanı müəyyən etməyə. Bu intervalların sərhədləri verilib. 34-35 aralığında var. 35. Bu aralıqda 37. Burada 39. Burada 41. Burada 43. Burada da 45. 35 vuraq 2. Üstə gələk 37 vuraq 3. Üstə gələk 39 vuraq 30. Üstə gələk 41 vuraq 40. Üstə gələk 43 vuraq 20. Üstə gələk 45 vuraq 5. Bölək seçmənin həcmi
Ne kadardı? 2, 3, 5, 30, 35, bura elədi 40, bu da 40, 80, bu da 20, 100'dü. Demek ki vurdum, topladım ve 100'e böldüm. Bunu olur seçmenin ortası. Seçme dispersiyanı tapmaq için, demeli düzeldirmiş dispersiya tapılıb, S kvadrat beraberdi, M bölü M minus 1 burak DS düsturudur. DS düsturu da seçmen dispersiyasından istifadə edib tapırıq və bunun da qiymətini hesablayıblar, nəticəni almışıq. Gəlib bura. Seçme ortası, seçme dispersiya və tapın deyir. Seçme ortağını aydında 1 burak 1, 2 burak 1, 3 burak 3, 4 burak 4, 5 burak 11 ve 6 burak 5 hesablamışıq bu şekilde. Növbəti cədvəldə isə seçmə yerine seçmə ortadır. Bunu da bu cədvəldən istifadə edib tapmışıq. O da bu qiymətə bərabərdir. Birinci də deməli seçməni S-i tapılıb. Ve bununla da seçme ortağı hem birinci için hem de ikinci için her iki cedvel için ayrı-ayrılıqda tapılıb ve birbirinden de müqayisə olunur. Demek bu müqayisələrdən de görünür ki birinci ile ikinci farklıdır. Seçimler şartı variantlarını yazın. Belə de şartı variantlar neydi? Biz ola bilər ki seçmenin variantları böyük olardı vs. o halda kabul edirik belə bir şeyi. Bir seçmen demeli en büyük tezlikli variant 4'dür. Demeli ve bu kıymet H5, 5-5 değişib. Ona göre de növbəti bir cədval aldık. Bu cədval bize deyilsin dolaşdırır. Bu cədval kalsın. Növbəti dersimizde şartı variantları size izah edeceğim ben. Şartı variantları izah edeceğim. Növbəti sual. Demek seçme ortanın yerini değişmeyen kıymetlendirilmesi. Göstermek olar ki, yerini değişmeyen kıymetlendirme ile XS'in özüne beraberdir. Olacak ne? 2 burak 16, üstüne gerek 5 burak 12, üstüne gerek 7 burak 8, üstüne gerek 10 burak 14. Bunu da burada yazır. Böyle seçmenin babı cəmine. Cəmi de 50'dir. Ama bu da seçme ortanı ifade edilir, kıymetini hesablayıp yaza bilirik. Görün neçə edilir? Baxaq, 32 plus 60 plus 56 plus 140 bölək 50. Bərabərdir. Böyle hesablayayım, görün ne kadar edilir bu. Bu rəqədi 200, bu 88, 288 bölək 50. Bunu da 2'ye vursam bura 100 edilir. Buranı 2'ye vuranda 6, 7, 576 edilir. 57 tam 6. Demek ki seçme ortağı bu kıymetini ifade olur. Elə bilirəm ki, mövzu sizə aydın oldu. Xarakteristikaları öyrəndik. Ədəbiyyat siyasi içərisində yenə bizim ədəbiyyat var. Səsəz öyrənə bilərsiniz. Nə çətinliyimiz olsa nömrəmi qeyd edirəm. Nə sualınız olsa xahiş edirəm şəxsimə yazasınız. Ola bilsin ki videoda bir misal burada səhv düşüb. Onu nəzərə alarsınız. Şərti variant misalı burada səhv düşüb. Bu misal buna ait deyil. Bunu ayrıca bir mövzuda izah edəcəm sizə. Təşəkkür edirəm. İnşallah ki növbəti mühazirələrdə görüşənə qədər. Hələlik. Sağ olun.